və mətanət İlyas Əfəndiyev adlı elitar gimnaziyada riyaziyyat müəllimi vəzifəsində çalışıram. 25 illik təcrübəm var. Ötən il Elm və Təhsil Nazirliyinin keçirdiyi sertifikasiya imtahanında test mərhələsində 60 bal, ümumilikdə isə 100 bal nəticə göstərmişdim. Sertifikasiya imtahanında uğur qazanmaq üçün ciddi işləmək lazımdır, zəhmət tələb edir. Kurikulum suallarına cavab verərkən müəllimlərə tövsiyə edərdim ki, onlar şagirdlərin yerində təsəvvür etsinlər özlərini və şagirdlərin yerində təsəvvür etsələr, o suallara asanlıqla cavab verəcəklər. Sertifikasiyadan sonra maddi tərəfdən hamımıza məlumdur 35% artım oldu və bu büdcəyə təsir edir. Mənəvi tərəfdən müdiriyyət tərəfindən çox sağ olsun dəyərləndirilir, qiymətləndirilir. Amma müəllim kimi fəaliyyətimdə elə böyük dəyişiklik olmadı, çünki elə əvvəl necə işləyirdimsə o templə də işləyirəm. Mən düşünürəm ki, sertifikasiya olmalıdır, ona görə olmalıdır ki, ən azından müəllim öz üzərində işləməlidir. Bu zəhmət tələb edir, düzdür, amma vacib olandır. Yaxşı müəllim olmaq üçün müəllimin biliyi və ədalətli olmağı vacibdir.